Böcək xırda buynuz və doğma evin ağlı. Biri vardı, biri yoxdu. Kiçik bir evdə bir böcək yaşayırdı və adı xırda buynuz idi. Bu evi çox gözəl adlandırmaq olmazdı, çünki çatlamış köhnə kötük idi. Ancaq o çox doğma, rahat və hər tərəfində yumşaq yosun vardı. Xırda buynuz valideynlərinin xeyirxah və itaətkar bir oğlu idi və heç vaxt evdən uzağa getməmişdi. Amma o gün belə olmadı. Hər zamanki kimi səhər günəşli idi. Quşlar mahnı oxuyurdu. Ancaq tezliklə güclü bir külək qalxdı. Həmin vaxtı kiçik bir budaqla oynayan xırda buynuz birdən onunla birlikdə qalxdı və fırlandı. Bu qasırğa nə qədər davam etdi, böcək bilmirdi. Qorxudan vaxtın izini itirdi. Özünə gələndə artıq külək yox idi. Külək uçdu və kifayət qədər oynadı. Sakitcə qamışlarda uyudu. Qamışlar küləyə tanış idi. Tanımadığımız tək şey xırda buynuzun düşdüyü vəziyyətlidir. Etdiyi ilk şey evini tapmaq idi. Uzaq və ya yaxın, amma bir yerdə olmalı idi. Amma ev heç bir yerdə görünmürdü. Xırda buynuz çox əsəbi idi. Sürünərək biraz çırpındı və yüksək səslə dedi. Əzizim, əziz evim, haradasan? Səni tapa bilmirəm. Mən neyliyim? Böcəyin səsini dolğun ayı balası işitdi. Evinizin harda olduğunu bilirəm, dedi. Böcək ayıya dostcasına baxdı və onun arxasınca getdi. Kiçik ayı böcəyi səliqəli bir yuvaya apardı. Sehir ayı balası, bura mənim evim deyil, bura kiminsə yuvasıdır, xırda buynuz dedi. Təəssüf. Ayı balasının keyfi pozuldu. Mən düşündüm ki, belə yaraşıqlı bir ev, belə gözəl bir böcəyin ola bilər. Kədərli böcək yoluna davam etdi və tülkü ilə rastlaşdı. Nə olub, böcək? Deyə tülkü soruşdu. Evimi itirdim, xırda buynuz dedi. Evimi çox sevirəm və çox darıxıram. Evinizin harada olduğunu bilirəm, dedi tülkü. Və böcək tülkünün arxasınca getdi. Tezliklə tülkü böcəyin tanımadığı bir yerdə dayandı. Bax, nə gözəl evdir, dedi tülkü. Buranın mütləq sənin evindir. Beləsini heç görməmişəm. Xeyr, tülkü, bura bir yuvadır və mənim evim deyil. Böcək sustu. Evim tamam başqadır. Xırda buynuz yoluna davam etdi. Ancaq sonra o qədər güclü bir külək əsdi ki, böcək fırlanaraq irəliyə qaçan böyük bir yarpağı möhkəm tutmaq məcburiyyəsində qaldı. Külək sakitləşəndə yarpaq yerə düşdü. Xırda buynuz başını qaldırıb gördü ki, evinin yanındadır. Mənim evim nə yuvadır, nə də çuxur. Mənim evim ağac kötüyüdür və bu dünyanın ən yaxşı evidir, deyə qışqırdı. Ağacda oturan yaşlı bayquş dedi. Hər kəs üçün evi ən yaxşı, ən doğmadır. Ev səni səbirsizliklə gözləyən bir yerdir.